Ay selam aleyküm dostlar. İpoteka. İpoteka ya. Yararlı ev. Paket kupçalı evdir dostlar. Bu ev satılacak. Siz yığarsınız ki kardeş ipotekalı eviniz var. İpotekalı ev koymuşsunuz kalır. Bilirəm sizin xasiyyətinizi. Onsuz da ev alan değilsiniz. Yenə deyirəm. İpotekaya yararlı ev. Hal-hazırda paket kupçalı evdir. Kime de bank kredi verirse, bank deyirsə gedici ev axtar, sən 5 gün, 10 gün vaxtın qalıb, onlar əlaqə saxlasın dostlar. Həmin insanlar bizlə əlaqə saxlasın, əgər ipoteka ilə ev istəyənlər, nağd istəyənlər gəlsinlər götürsünlər, problem yoxdur. Dostlar, ev 2 tam, onda 5 sotun içindədir, gəl. Gəl bura bir dənə. Buna bak, gör necə hündürdür. Biraz gir içeri de. Dostlar çok hündürdü, çok. Ama ben buradayım evin polu. Evin altında rahat fırlanma olur dostlar. Ekin ekmek için yer saxlanılır. Gel bura biraz sessiz gel. Evin arkasını kesmek için yer saxlanılır. 2 tam 10'da 5 sofra içinde 4 otaklı evdir. Gel. Sen girme, sen girme, sen şurada dur. Burada o bayağı çektiğimiz yere bütün otakların altına kesmek olur dostlar. Burada dur bir dənə həyəti buradan götür. Həyətinə 4 dənə, 5 dənə maşını rahat yerləşir. Ən əsası magistral yol arası 100 metrdir. Gəl. Ev yerdən kürsülüdür, qoşa daşla tikilir. Evin bir nömrəsi var, yəni betonu var. Təməli var, üstündə kəməri var. Gəl. Gəldik bura dostlar. Yer gördüyünüz kimi laminat, yuxarı ilə aşağı çək. Gəl bura. Evin hamam tualeti. Bu evin birinci yataq otağı. Dostlar. Bu evin birinci yataq otağı. Gel buraya. Bura dostlar evin ikinci yataq otağı. Gel buraya. Bura evin dostlar üçüncü yataq otağı. Dur orada biraz dala gel. Yapış o kapıya. Rusya kapıları tutacaklar 25 manat. Gel bura. Dostlar, bu evin mətbəxi. Böyük bir mətbəxi var. Pəncərələr özünüz bildiniz də nədir? Gel. Dostlar, zala baxanla boydadır. Böyük zal. Şapi nə bir istəyir, bax. Buranı çək yaxından. Kulçatırlardır. Hamısı bahalıdır, dostlar. Bunlar isə boş-boş şeylər gəlir. Amma bunlar şərtdir, dostlar. Bahalı rozetkalardır. Dostlar, bu evin de penceresi bildizden ne deyil, ne deyil. Ev yerleşir. Məhəmmədli qəsəbəsində paket kupsalı evdir. İpoteka isteyenler əlaqə saxlasın. İsteyenler yok. Kimlere kimi bank deyib ki, ev axtar. O adamlar əlaqə saxlasın. Qiymət 77 min manat. Real alıcılar əlaqə saxlasın dostlar. Ünvan dedim. Ünvan Məhəmmədli qəsəbəsi. Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Magistral yolla arası 100 metrdir. 2 tam 5 sotu içində tikilib 4 otaqdır. İnternet xətti, su, işıq, qaz daimidir. Kom sistemi var. Hər bir şey var dostlar. 77 minə. Nağd ala bilərsiniz. İpoteka ilə də ala bilərsiniz dostlar. Dəmli götür. Şöyle ad boyat.